Yenə davam edirik. Artıq Azərbaycanda 3 yaşlı uşaqlar da futbolla məşğul ola biləcəklər. Dünənən etibarən Can Bala Körpə futbol məktəbi rəsmi olaraq fəaliyyətə başlayıb. Təsəvvür eləyin ki, 3 yaşlı uşaqlar üçün körpə futbol məktəbi fəaliyyətə başlayır. Bacılarında Can Bala Körpə futbol məktəbinə növlərini xoş gəld. Yeni yaradılan Can Bala futbol məktəbi növbəti layihə həyata keçirib körpə futbolçular kimsəsiz və əqli qüsurlu uşaqları ziyarət ediblər. On, Ümid edirəm ki, bu uşaqlar böyüyüb öz ölkələrini futbolda təmsil edəcəklər. Onlar futbol oynamaq üçün çox həvəsli dilirlər. Mən onların sevincini hiss edirəm. Mən öz uşaqlığımı xatırlayıram. 5-ci sinfdən futbol oynamağa başlamışam. Bağçada futbol oynadığım da yaddımdadır. Müqayisədə indiki uşaqlara yaradılan şərait daha yaxşıdır. Bu yaxınlarda bir maraqlı layihə ilə rastlaşdıq. Çambala Ə, futbol ə, uşaq futbol məktəbi yaradılıb Bakıda. Onlar uşaqlara kiçik yaşlardan futbolun sirlərini öyrətmək işin bir tərəfidir. Digər məsələ isə bu körpələrin gələcəkdə cəmiyyət üçün yararlı vətəndaşa çevrilməsidir. Jambala uşaq futbol məktəbində olan oğlan və qızlar üçün futbol proqramı təqdim edir. Kluba uşaqlar 3, 4 və yaxud 5 yaşından etibarən məşqlərə götürülür. Sonra isə onlar 10-12 yaşından etibarən peşəkar futbol klublarında məşqlərə göndəriləcəkdir. Kluba uşaqlar 3, 4 və yaxud 5 yaşından etibarən məşqlərə götürülür. Sonra isə onlar 10-12 yaşından etibarən peşəkar futbol klublarında məşqlərə göndəriləcək. Qeydə ki, sözü gedən məktəb haqqında ətraflı məlumat almaq istəyən 3w.cambola.az saytına daxil ola bilər. Söyle